Azərbaycan Respublikasının prezidenti İlham Əliyev mayın 7-də Honduras Respublikasının xarici işlər və beynəlxalq əməkdaşlıq naziri xanım Mireya Aguirre de Corralisin başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Azərbaycan Respublikası ilə Honduras Respublikası arasında qısa vaxt dərzində yaxşı tərəfdaşlıq əlaqələrinin qurulduğunu deyən dövlətimizin başçısı iki tərəfli münasibətlərin inkişafından məmnunluğunu ifadə etdi. Prezident İlham Əliyev Azərbaycan Respublikası ilə Honduras Respublikası arasında dostluq və əməkdaşlıq əlaqələrinin inkişafındakı xüsusi xidmətlərinə görə xanım Mireya Aguirre de Corralisin Azərbaycanın Dostluq ordeni ilə təltif edildiyini dedi və ordeni qonağa təqdim etdi. Nazir xanım Mireya Aguilera de Corrales Honduras Respublikasının prezidenti Juan Orlando Hernandez Alvaradonun salamlarını və Prezident İlham Əliyevin Hondurasa səfərə dəvətini dövlətimizin başçısına çatdırdı. O, Azərbaycanın yüksək mükafatlarından olan Dostluq ordeni ilə layiq görüldüyünə görə minnətdarlığını ifadə etdi. Dövlətimizin başçısı Honduras Respublikasının prezidenti Juan Orlando Hernandez Alvaradonun salamlarına görə minnətdarlığını bildirdi. Onun da larını Honduras dövlətinin başçısına çatdırmaq xahiş etdi.